Bakının Xəzər rayonunda kütləvi dava olub. Hadisə Buzovna qəsəbəsi 28 mart küçəsində baş verib. Dava zamanı 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Nəticədə 27 yaşlı Şəmiyev Tağı Aydın oğlu, 1990-cı il təvəllüdlü Məmmədov Rövşən Xəqani oğlu və 1987-ci il təvəllüdlü Quliyev Rişad Yusif oğlu bıçaqlanıb. Yaralılar dərhal 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Tağı Şəmiyevə sol budun arxasəddinin kəsilmiş deşilmiş yarası. Rövşən Məmmədova başın təpə nahiyəsinin səthinin əzilmiş yarası. Rişad Quliyevə isə sol cicgah nahiyəsinin əzilmiş kəsilmiş yarası diaqnozu qoyulub. Hər üç yaralıya ilkin tibbi yardım göstərildikdən sonra ambulator müalicə üçün evə buraxılıb. Faktla bağlı Xəzər rayon polis idarəsində araşdırma aparılır.